il fevral ayının 9-unda keçirilən növbədən kənara parlament seçkilərində deputat seçilən və o gündən kölgəyə çəkilən parlamentin sabiq spikeri Oktay Əsədovun da həbs olunacağı xəbərləri sosial mediada dolaşır. Ex-spikerin həbsi üçün çox ciddi əsaslar var. Ötən ilin mətbuatını vərəqləmək, sosial mediada yazılanlara baxmaq, onun ölçüyə gəlməz biznes imperiyasının ayrı-ayrı fragmentlərini görməyə kifayət edir. 14 il parlamentin sədri postunu tutmuş Oktay Əsədovun bu müddət ərzində adı böyük korrupsiya əməllərində hallanıb. Oktay Əsədovun həbs olunacağı və korrupsiya əməlləri haqqında sonuncu yazı isə pia.az saytında dərc edilib. Qeyd edək ki, Oktay Əsədov 2005-ci il noyabrın 6-sında 45 saylı Abşeron seçki dairəsindən deputat seçilmişdir. 2 dekabr 2005-ci ildən 5 dekabr 2019-cu ilədək Azərbaycan Respublikası Milli Məclisinin sədri olmuşdur. Hal-hazırda Milli Məclisin 6-cı çağırış deputatıdır.